Hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə dekabr ayının 22-sinə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, gün ərzində bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir, cənub-şərq küləyi əsəcək. Temperatur Bakıda gecə 3-6, gündüz 7-9 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava müşahidə olunacaq, bəzi yerlərdə duman gözlənilir, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 2-6 dərəcə isti olacaq. Qarabağ bölgəsində də hava əsasən yağmursuz olacaq, amma ayrı-ayrı yerlərdə duman ehtimal olunur, mülayim qərb küləyi əsəcək, hava gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava gözlənilir, lakin bəzi yerlərdə duman müşahidə olunacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında isə hava yağmursuz keçəcək, gündüz bəzi şərq rayonlarında yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-4 dərəcə isti, gündüz 5-9 dərəcə isti olacaq. Cənub bölgəmizdə əsasən yağmursuz hava olacaq, amma gündüz bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimalı var, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq. Mülayim şimal-şərq küləyi əsəcək. Hava gecə 1-4, gündüz 5-7 dərəcə isti olacaq. Şimal bölgəsində axşama doğru bəzi şərq rayonlarında az yağıntılı olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. Gecə və səhər yollar buz bağlayacaq. Mülayim qərb küləyi əsəcək. Hava gecə 0-5 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Pis hava olmur. Siz pozitiv olun.